Size bir sır verin. Bugün Məcid ilə Məcidin qaynatası qonaq gəlir. Nə olsun ha? Ətləri hazırlayıb evdə. Qaynataya kebab çəkəcək. Ha, yaxşı da, nə dayım. Allah sən bir amir eləməsin. Sən Allah neçə aydan bir gəlir sizə qonaq? Gec-gec gəlir ki, bu ona kebab az. Can qızardı. Qara oğlandı, qara oğlan qızartsın. Necə hiss eləyirsiniz ki? Bir ay bundan qabaq gəlmişdilər. Hədi, yaxşı da, sən zarif. Nə aralıqlarla gəlir sizə qonaq? Nə? Nə aralıqla? Yəni, ən axırca bir nə vaxt gəlmişdi sizə qonaq? Oğlumun ad gündə, ayın 7-si. Hə, tez-tez gəlir. Hə, nə olacaq? Hər gələndə də kebab verirsən. Neynə mənim ki? Mən ümumiyyətlə demək, 2 gündən bir həyətdə eləyirəm kebab. Hə, yəni qaynataya özəl deyil. Vurun da özəl başqa bir ət var. Vurun da aranızı biraz. Hə, vurun da, nə olacaq? Vurun da, nə olacaq? Allah can sağlığı versin. Xoş gəlib, səfalar gətirirlər. Axşam da kebabların şəklini istəyəcəm səndən. Hamıya hörmət eləmək lazımdır. Mənim gözüm üstə, elə şəkillər çəkib atacağam ki.